Twitter öz platforması əsasında bütün siyasi reklamların yerləşdirilməsinə qadağa haqqında qərar qəbul edib. Bunu öz akkauntunda sosial şəbəkənin yaradıcısı Jack Dorsey bəyan edib. Biz Twitterdə dünya üzrə bütün siyasi reklamları dayandırmaq barədə qərar qəbul etdik, deyə Dorsey qeyd edib. Dorsey'nin sözlərinə görə, siyasətçilər öz tərəfdarlarını almalı deyil, qazanmalıdır. Məhdudiyyətlər 22 noyabrdan tətbiq ediləcək.